Bakının Yasamal rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza maşın bazarının yaxınlığında qeydə alınıb. Chevrolet markalı minik avtomobili ilə yük maşını toquşub. İdarə etmədən çıxan Chevrolet əvvəlcə işıq dirəyinə, daha sonra isə yük maşınına çırpılıb. Nəticədə minik avtomobilinin sürücüsü və sərnişin ölüb. Daha iki nəfər ağır xəsarət alıb. Yaralılar xəstəxanaya çatdırılıb. Minik avtomobili deformasiyaya uğrayıb. Əraziyə polis əməkdaşları cəlb edilib. Hadisənin təfərrüatı araşdırılır. Elşən Yəhyayev, Hüseyin Qurbanov, APA TV.